Dostlar, salam, xoş gördük hər birinizi. Bugün mən bir festivala dəvət almışdım. Bu videonu da orada çəkmişəm. Düşündüm ki, sizlə paylaşım və burada gördüklərimi, hiss etdiklərimi sizlə bu video vasitəsilə müzakirə edim. İştirak etdiyim bu festival bizim ölkəmizdə gördüyümüz, gözümüzün öyrəşdiyi, qulağımızın eşitdiyi festivallardan biridir. Gördüyünüz kimi çox sadə və təbiətin qoynunda təşkil olunmuş tədbir idi və bura dəvət təxminən 2 həftə idi insanlara müxtəlif buketlər vasitəsilə çatdırılırdı. Məğzi nədən ibarətdir? Məğzi şəhər mühitindən insanları ayırıb təbiətin qoynuna çəkmək və orada müxtəlif məhsulları, evdə hazırlanmış məhsulların satışı idi. Amma hökm deyildi ki, siz orada iştirak edib nəsə alasınız, evinizdən də nəsə gətirib yeyə içə bilərdiniz və bunu zaten təşkilatçılar əvvəlcədən də demişdilər, paylaşdıqları buketlərdə bildirmişdilər ki, özünüzlə müxtəlif qidalar da gətirə bilərsiniz və burada pulsuz musiqi verirdilər, müxtəlif növdə musiqilər çalınırdı, uşaqlar oynayırdı, əylənirdi, biz kadrlardan da siz görürsünüz. Bəzi heyvanlar var idi, məsələn, şəhər mühitində böyüyən uşaqlar üçün onlar çox maraqlı idi, nə bilim, it var idi, dovşan var idi, keçi var idi, cücələr var idi və uşaqların çox marağına səbəb olurdu. Elə yaşlı insanlar üçün də mən görürdüm ki, bu tədbir necə gözəldir, necə orada rahatdılar, təbiətlə baş-başa olublar, çox səmimi bir ortamda otururlar, söhbət edirlər. Və mən bunları izləyə-izləyə düşündüm ki, niyə görə bizim ölkəmizdə bahalı festivallar, tədbirlər, formula yarışları, nə bilim, Eurovision oyunları təşkil edilərkən sadə insanların şəhərin o cansıxıcı, qarmaqarışıq, səsküylü mühitindən uzaqlanıb təbiətin qoynunda bu şəkildə dincəlməsi üçün tədbirlər fikirləşilmir, edilmir. Axı, bu gördüyünüz səhnələrdən də aydın olur ki, belə şeyi təşkil etmək çox asandır, çox aşağı xərc aparır həm təşkilatçılar üçün, həm orada iştirakçılar edənlər üçün çox sadə əl çatandır. Və bundan hər kəs zövq alır, orada iştirak edənlər də, uşaqlar da, böyüklər də. Çox böyük arzumdur və inanıram ki, nə vaxtsa yetişəcək biz ölkəmizdə, xüsusən Bakı ki, çox sıxlaşıb bu aralar, həm səsküylə, həm binalarla qarmaqarışıq vəziyyətə düşülüb. Bakı ətrafında belə yerlər yaradıb, insanların orada heç olmaya ayda bir dəfə, həftədə bir dəfə, 10 gündə bir dəfə öz ailəsi ilə, yaxınları ilə dincəlib rahatlanması üçün belə ucuz festivallar, tədbirlər düzələcək. Bu qədər ümid edirəm ki, sizin də bu haqda fikirləriniz olacaq və istəsəniz şərh bölməsinə yaza bilərsiniz. Siz sağlığına qalın. Thank you.